Ölkə ərazisində yanvarın 18-dən etibarən start verilən vaksinasiya prosesi davam etdirilir. Bu dəfə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları COVID-19 əleyhinə peyvənd olundu. Proses Nazirliyin tibb mərkəzində həyata keçirildi. Qurum əməkdaşlarına Çinin Sinovac şirkətinin istehsalı olan CoronaVac vaksini vuruldu. Bugün biz de öz istəyimizə uyğun olaraq bura gəlib vaksin vurdururuq. Mən də bugün vaksin vurdurmuşam. Koronavirusa qarşı vaksinin vurulması sağlamlığımız üçün nə qədər vacibdirsə, bununla yanaşı həm də nəzərə alsaq ki, bəşəriyyətin üstünə alan bu təhlükənin dəf edilməsi əhalinin kütləvi şəkildə vaksinasiyası ilə mümkündür. Hesab edirəm ki, bu həm də bir vətəndaş məsuliyyəti məsələsidir. Vaksinasiya olundum, özümü çox yaxşı hiss edirəm. Ümumiyyətlə, tövsiyə edərdim hamı vaksinasiyadan keçsin. Vaksinasiyadan keçməyi könüllü olaraq qərar vermişəm. Fövqəladə Hallar Nazirliyinin tibb mərkəzinin rəis müavini Vəfa Dadaşovanın sözlərinə görə, Nazirliyin əməkdaşlarının koronavirusa qarşı vaksin vurulmasına fevralın 25-dən başlanılıb. 300 nəfərdən artıq şəxsiyyətimiz vaksinasiyadan keçmişdir. Bugünkü günədək vaksinasiya olunan əməkdaşlar arasında heç bir ağırlaşma, fəsad aşkar olunmamışdır. Vaksinasiya prosesi könüllüdür. Qrafik üzrə növbəli şəkildə davam edir. Qeyd edək ki, Azərbaycanda koronavirus infeksiyasına qarşı vaksinasiyanın ikinci mərhələsidir.